Özünüzü təqdim edin. Mən Sardaryan Narek Surenoğlu, 18 oktyabr 1990-cı ildə doğulmuşam. Suynik rayonunun aşağı Xınzores kənd sakiniyəm. 2014-cü ildə ailə həyatı qurmuşam. İki uşağım var. Heyvandarlıq və əkinçiliklə məşğul oluram. Sərhəddi nə üçün keçmişdiniz? Məqsədiniz nə idi? Sərhədi əvvəllər də keçmək istəmişəm, amma imkanım olmayıb. Naxçıvanla sərhəddə heyvandarlıqla məşğul olanda bu imkanı əldə etdim. Çünki Ermənistanda zorakılıqlar, ədaləsizliklər var. Mən çox məmurlara, hakimiyyət nümayəndələrinə müraciət etmişəm. Lakin kömək etməyiblər. Ona görə mən Azərbaycan sərhəddini keçmişəm. Azərbaycan tərəfdən köməklik istəyirəm. Sərhəddə əskərlər mənə yaxşı münasibət göstərdilər. Atəş açmadılar. Sərhəddi necə kəsdiniz? Heyvanları otara-otara Azərbaycan postuna doğru yaxınlaşdım. Hərbçilər məni vurmasın deyə ağ paltarımı çıxarıb göydə yerlədim və hərbçilər məni saxladılar. Sizə qarşı hansı haqsızlıqlar olunmuşdur? Mənə qarşı çox haqsızlıqlar olubdur. Kənd icra nümayəndəsi torpaq vergisi ilə yanaşı, hər bir heyvan başına 20 min dram pul istəyir. Əslində 2 min dram verməliyik. Bizdən zorla rüşvət alaraq artıq pul alırlar. Heyvan satmaq istədikdə sahə müvəkkili Andranik gələrək onun üçün haqq istəyir. Əks təqdirdə şər ataraq həbs edəcəyi ilə hədələyir. Naxçıvanla sərhəddə yerləşən Qoray kəndinin otlaq sahələrinə heyvanları nə üçün gətirmişdiniz? Gorusda otlaq sahəsi yox idi. Qorayqda isə 200 hektar otlaq sahəsi üçün məndən 1000 dollar rüşvət aldılar. Siyan icra orqanına da otlaq sahələrindən istifadə üçün 1000 dollar pul vermişəm. Ermənistandakı vəziyyət barədə nə deyə bilərsiniz? Ermənistanda vəziyyət çox pisdir. Demək olar ki, heç bir iş yeri yoxdur. Rüşvətxorluq və ədaləsizlik baş alıb gedir. Polisdə rüşvətxorluq çoxdur. Əhalinin sosial-iqtisadi vəziyyəti çox ağırdır. Suyunik vilayəti ərazisindəki otlaq sahələrində Gorusun yol polisinin rəisi Sevak və hərbi komissar Armen səlahiyyətlərindən istifadə edib bütün əlverişli torpaqları zəbt ediblər və bizlərə orada heyvandarlıqla məşğul olmağa imkan vermirlər. Həmin əraziyə digər yerli sakinləri də buraxmırlar. Ermənistan ordusunda ümumi vəziyyət necədir? Ermənistan ordusunda vəziyyət çox pisdir. Heç kim bir-birini qəbul etmir. İntizamsızlıq var. Bir-birlərinə tabi olmurlar. Narkotikadan geniş istifadə edilir. Orduda hərbçilərin narkotika yetişdirilib satılmasına göz yumulur. Ümumiyyətlə, orada polis narkotikadan istifadə edənlərə qarşı heç bir tədbir görmür. Ayrı-ayrı ərazilərdə tiryək və narkotika yetişdirilir. Polis zəifdir, mübarizə apara bilmir. Sizin xidmət kəsdiyiniz hərbi hissələrdə hansı qanunsuzluqlar mövcud idi? Yəni,
Mən sərhəd qoşunlarının Vanadzordakı 5060 sayılı, sonra isə Zəngilan rayonunun Kaşataq bölgəsindəki 5070 sayılı hərbi hissələrdə xidmət keçmişəm. 2019-cu ildə Qubadlı rayonunda səfərbərlik toplantısında iştirak etmişəm. Ermənistan ordusunda hərc-mərclik, intizamsızlıq və rüşvətxorluq baş alıb gedir. Səfərbərlik toplantısında 700 nəfərin iştirakı nəzərdə tutulsa da, heç 200 nəfər iştirak etmirdi. Digərləri isə rüşvət verib özlərini saxlatdırmışdılar. Siz həyatınızın bundan sonraki səsini necə görürsünüz? Yes, apakat yankız uzunum. Xahiş edirəm ki, burada mənə vətəndaşlıq verilsin. Ermənistana geri qaytarılmayım. Oradan bezmişəm. Orada insanları çox incidirlər. Olmasa belə xahişim budur ki, məni üçüncü bir dövlətə təhvil versinlər.